Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Sabah saat 10:00-dan 20:00-a qədər Sumqayıt şəhərində suyun verilişində fasilələr yaranacaq. Bu barədə Azərsu ASİ-nin Sumqayıt Su Kanal İdarəsindən Oxu24.com-da məlumat verilib. Bildirilir ki, şəhəri içməli su ilə qidalandıran 85-75 səviyyəsindən gələn 450 mm diametrli su kəmərində baş vermiş qəzə ilə əlaqədar olaraq 48-50-51-ci məhəllələrdə 16,17-18-20-21-ci mikrorayonların və Corat qəsəbəsinin bir hissəsinə suyun verilişində fasilələr yaranacaq.